Salam bir daha əziz fəbrikçilər. Mən bu günləri istəyirəm ki ə, səhifəmizdən biz artıq sizinlə necə səhifəmizə daxil olmağın yolunu öyrəndik. Necə ə, punktu seçmək lazımdır, onu öyrəndik və bu günləri isə biz öz şəxsi kabinetimizdən ə, necə sifariş vura bilərik onu öyrənəcəyik. Yəni ki, bildiyiniz bunun əslində izah elənmişdi bu qaydanın. İti burax kodumuzu. İndi mənim kodum köhnə olduğu üçün 705-lədir və şifrəmizi alt hissəyə yazaraq öz səhifəmizə daxil ol knopkasını basırıq və açılır bu cür bir səhifə. Bu mənim səhifəmdə görürsüz dadar şəbəhə əhli manqəzə və ona görə də e, yəni mənim səhifəmdə mən öz səhifəmdə onu çəkirəm daha aydın izah edə bilim və e, nəzərinizə çatdırmaq istəyirəm ki mən 26% endirimlə aldığım üçün məhsulları yəni mənə mallar 135-ə bölünüb gəlir. Ona görə sizdə qiymət fərqi olanda narahat olmayın ki, niyə bizdə qiymət fərqi oldu? Demək, başlayırıq necə sifariş vura bilərik ona keçməyə. Demək, burada bizdə görürsüz ki, belə bir səbət işarəsi var. Sifariş vurmaq üçün həmin səbət işarəsinin üstünə tıklayacağıq. Və bu bu cür bir səhifə açılacaq. Görürsüz? Belə bir səhifə açılacaq bizdə bu səhifə ilə biz artıq sifarişlərimizin hamı öz nəsfariş verəcəksə əvvəlcədən ya kataloqdan nişanlayın, zakaz verəcəyiniz məhsulları və ya da onu balaca kiçik bir vərəqə köçürdüb rahat şəkildə qarşıbıza qoya bilərsiz ki, sizin üçün rahat olsun. Demək, mən elə yəni sizə göstərmək üçün vuracağam sifarişləri. Ona görə də mən məndə elə də önəmli dəyil nə seçdim. Demək, e, hər hansı bir məhsulu seçirəm. 01 39. Demək, açıldı səhifə. Əgərləri mən e, və burada göstərilənlər nələrdir? E, bu hal-hazırkı kataloqdakı qiymət, qırmızı ilə yazılan bizə düşən qiymət altdakı bu isə məhsulun bizə verdiyi baldır. Əgər bu məhsulun qiyməti bizi qane eləyirsə, kupit knopkasına basırıq və ya məhsuldan bir yox, bir neçə ədəd istəyiriksə, burdakı plus işarəsini basaraq ki basıram. Gördünüz, sayı çoxaldı. Və ya əgər elimdə dəyidir çox olduysa, mən ondan 2 dənə istədim, 3 dənə olduysa Sura burdakı mənfi işarəyə basaraq məhsulun sayını azalda bilərik. Və mən istəyirəm bundan 2 dənə almaq, kupit qunobkasını basaraq məhsulu səbətimə əlavə edirəm. Gördünüzmü? Və məhsul artıq mənim səbətimdədir. Bunu soruşanlar ki, bu nədir? Çox vaxtı bizə ən çox gələn suallar. Məndə mayka var idi, amma gəlmədi. Bu polietilenovay maykadır. Bizim fabrikənin klokları ə, mayka formasına oxşadığı üçün, yəni onu orada ocuz yazıblar. Yəni ondan narahat olmayın. Və davam edək. Yenidən bu hissədən 0253 kodu yazacam. Və görürsüzmü? Fərqli bir ə, ekranda yazılar çıxdı və qırmızı, çəhrayı, yəni bizə elə bil nə isə işarə eləyir ki, burada yəni nəsə düz getmir. <laughs> Əgərlər biz sifariş vurarkən ekrana belə bir rəng çıxırsa, bilin ki, bu rəngdə ə, olduğu halda Bu məhsul ya 2 ədəd alanda endirimdədir, ya nabor halda endirimdədir. Yəni ki, hər bir halda bu məhsul nəsə bir endirimdədir. Yəni onun üçün ə, deyir ki, bizə yəni bunu tək vursan bahalı qiymətlə olacaq. Yenə də eyni halda bir daha izah edirəm. Bu kataloqdakı ilkin qiymət, bu bizə düşən qiymət və də bu da bu məhsulun balıdır. İstəyirik bunu almaq, kupit knopkasını Başlayıq. Bu məhsullar mənim indi hal-hazırda çəkdiyim kataloqda, ola bilər ki, siz buna bir neçə kataloq sonra qoşulasınız, baxasınız. Yəni bu məhsul endirimdir. Gördünüzmü? Səbətə atdığım halda bu məhsul çəhrayı rəngdə görsənir. İndi mən onun növbəti bir variantını, gelini də səbətimə əlavə eləyəcəyəm və Baxın, artıq mənim məhsullarım qırmızı yox, yaşyala dönüşdü və mən aksiyadan istifadə elədim. Xanımlar, bayaqki qiymətlər baha qiymətləri idi. Baxın burada və burada yazılmışdı. İndiki qiymətlər isə ekran yaşıllaşdı və məhsullarımız endirimə düşdü. Siz özünüz də burada görəcəksiniz. Yəni bəzi qızlar çətindir niyə ona görə çəkirlər anındaca mənə cavab verirlər ki mən rus dilini bilmirəm onun üçün mənə çətindir çətin heç nə yoxdur saymağı hamımız bilirik adın diva gedirdə belə lüboy istənilən diva produkt produktu da hamı bilir yəni məhsul diva iki produkt istənilən iki məhsul Oksiyoloji görürsüz yazılıb. İstənilən iki məhsul kislorodlu i altında kodları var ki, hansı məhsullar endirimə düşür. Gördünüzmü? Yəni çox rahatdır. Və biz avtomatik olaraq, yəni heç bir şey eləmə lazım deyil. Əmə məhsulu Google-dan, ona görə mən həmişə qızlara deyirəm ki, məhsulları vuran zaman Google-dan ona görə vurun ki, burada seçimi atdığınız anda endirimi anındaca görürsüz. Yəni ehtiyac deyil ki, girəsiz hardansa nəsə eləyəsiz. Bizdə köhnə proqramda elə idi. Onun üçün bu çox rahatdır və bir də bilirsiz, bizim kataloqumuzun mükəmməl aksiyası olur ki, kataloqdan 15 manatlıq sifariş və ya 8.99 manatlıq sifariş zamanı bizə endirimli məhsullar gəlir. Həmin endirimli məhsulları biz iki cür sifariş edə bilərik. Mən onun sizə indi rahat yolunu göstərəcəm. Əgər biz kataloqda tam halda bilmirik ki, nələr indi baxmamışıq ya kataloqumuz özümüzdə deyil, kimdədir, ə, başqa adamdadır ki, nələr 15 manat mal alanda endirimə düşür. Bunun üçün biz burdakı "Vaşı personalni aksiya" sözünün üstünə tıklayacağıq. Və Vaş pokupki za bonus. Bu aldıqlarınıza görə bonus deməkdir. Və həmin dairəyənin Vaş pokupki za bonusa basacağıq. Və açıldı, görürsüz xanımlar. Nə göstərir? Любой маска для лица, üz üçün istənilən maska. 15 manat, baxın, burada yazılıb. 14.99 sifarişində 3.59-a. Baxın. Görürsüz? Və burada mənim ə, aldığım. Bundan əv, əvvəl aldım mən 2-3 məhsul aldım da 2-1 kremlən aldım, 2 də başqa vasitələr aldım. 30 manatı keçdiyi üçün mənə yalnız endirimli məhsullardan 2 ədədini verir. Yəni artıq başqa ə, vermir. Yəni 3-cü mən bu maskalardan üçüncüünü bu qiymətlə ala bilmərəm və onu sizə göstərəcəyəm. Mən 1 ədəd bundan seçirəm, 1 ədəd göy rəngindən seçirəm. Siz baxdınız, seçim itdi. Artıq mən bunu istəyirəm seçmək, amma seçmə yoxdur, 0-ı göstərir. Çünki niyə? Mən yalnız və yalnız 2 ədədini seçə bilərdim və 3-üncünü artıq mən seçə bilmərəm. Və ə, istəyirəmsə ki, almaq bu knopkanı basacam və məhsul avtomatik olaraq mənim səbətimə əlavə olunacaq. Və burada daha ə, ə, başqa Yəni ki məhsullar var. Məsəl üçün biz burada baxaq, Malaçko bədən üçün Malaçko. Kodu 2128-dir. Bunu burdan vurmayaq. Mən zəkrit düyməsini basıram. 21 28 yazdığımız anda görürsüz, məhsul bizə bu cür görsənir. Yəni baha qiymətlə görsənir. Amma biz məhsulu səbətə atdığımız zaman ki mən onu atıb sizə göstərirəm. Avtomatik olaraq görürsüz. Burdakı bu 14.99-a görə məhsulumuz endirimə düşdü. Heç ikinci səhifədən keçib seçməyə əslində ehtiyac deyil. Əgərlər mən yenə də onun sayını artırıram, 2 ədəd alıram. İndi ekran düzəldi və 3 ədəd alıram. Gördünüzmü? 3 ədəd aldığım zaman mənə məhsulun biri bahalı qiymətlə gəldi. Səbəb nədir buna? Yəni buna diqqət eləyin, çox vaxtı bunda çaşdırır xanımlar. Ona görə ki, mənim 2 ədəd 14.99-un var idi. Onun üçün mən maskaları da 2 ədəd ala bildim, fərqli-fərqli seçdim və malaçqonun bədən üçün olan malaçqonu da mən yalnız və yalnız 2 ədədini seçdim. 3-cü ədədi seçəndə isə mənə baha qiymətlə düşdü. Ya mən bu məhsulu baha qiymətə almalıyam, ya da mən digər məhsullardan ə, məbləğimi artırmalıyam ki, mənə mən bu məhsulu daha ucuz qiymətlə, bu qiymətlə deyil də, burada yazılan endirimli qiymətlə alım. Və salam, mən sifarişimni bunu silirəm. Silmək üçün məhsulu burada görürsüz, oy. Bir dəqiqə. Əgər lərz siz məhsulu silmək istəyirsinizsə, ə, onu azaltmağı göstərdim. Ümumiyyətlə mən vasitə keçdim. Malaçqonu almaq istəmirəmsə Udalit knopkasını basaraq, baxın burda udalit knopkasını basaraq mən indi onu basacam. Tamamilə o məhsulu ekrandan silirəm. Gördünüzmü? Bir də mən sizə bir şey göstərmək istirdim. İndi mən istəyirəm ki bu məhsulları da burdan silim. Aldığım həmin bu üz üçün olan maskaları burdan silim. Məbəlləğ azaltmaq istəyirəm ki, azalanda bizə ekranda ay mən çox atdım. Azaltmaq əvəzinə bir dəqiqə. Mhm. Görürsüz? Yazı çıxırsa, deməli ki, deyir ki, sizdə körzinkada dəyişiklik baş verdi. Aha, biz baxaq görüm nə baş verdi bizdə. Deməli ki, nə oldu? Gördüzmü? Ekrana bu yazı gəldi. Nədir bu yazı? Çoxlarınız bunu çaşdırırsınız ki, bu yazı nədir bura ekrana çıxır. Bilirsiniz ki, kataloqdan kataloq qiymətinə 30 manatdan aşağı sifariş vurduğumuz zaman məhsullar bizə endirimlə gəlmir. Yəni firma üz olduğumuz zaman 20% ki endirimi qazanırıq. Əgər biz bu endirimi istifadə etmək üçün kataloqdan 30 manatdan aşağı sifariş vurmamalıyıq. Əgər kataloqdan 30 manatdan aşağı sifariş vururuqsa, baxın, mən sifarişi təsdiqləsəm ki hansı ki istəyirəm. Baxın, təsdiq etmək üçün burada prodaje knopkası var. Baxın, bu knopkanı basacağıq. Və mən ə, sadəcə sizə məhsulların bölünmədən gəldiyini görürsüzmü xanımlar? 449-dur. Katalog i449-a mənə gələcək. 539-dur. 539-a mənə gələcək və Eyni halda da 1109dur. 1109a mənə gələcək, yəni bölünməyəcək. Biz ə, ekranı qaytarırıq əvvələ. Yəni bunu bilin ki, bax bu, yəni kataloqda 30 manat olmadığı anlamına gəlir. Əgər ləri mən ə, hər hansı bir vasitədən, məsələn, bu vasitəni əlavə eləyirəm ki, par, ə, parfüm əlavə eləyirəm səbətimə. Həmin səbətimə parfüm əlavə edən kimi burada gördüzmü? burda çıxmışdı bayaq. Burda artıq o yazı çıxmır. Yəni mən lazım olan məbləği artıq keçmişəm və bizim bu kataloqumuzda kuponlarımız var idi və o kuponlara görə də mənə baxın bir ədəd belə bir kupon düşdü. Və sifarişi təsdiq etmək üçün bir daha yoxlayıram səbətimi. Diqqətli olun, əliviz dəyə bilər. Nəsə səbətinizə əlavə edə bilərsiniz. Onun üçün yoxlayın, sakit, sakit yəni ki, tələsmədən yoxladınız. Burada ünvan göstərilir ki, sizin məhsulunuz hansı ünvanə çatacaq. Mən ə, öz ofisim avtovağzal olduğu üçün avtovağzalı tutaq ki, seçmişəm. Burada mənim balım, baxın, bal kataloq qiyməti və ə, mənim mənə düşən qiymət göstərilir. Təsdiq etmək üçün prodajid knopkasını basacağam. və yenə də bir daha yoxlayacağam, bir daha göstərir. Məhsul kimin adındadır? Bax, mənim öz kodum olduğu üçün Dadaşov səbəhfli Manqız e, punktum, baxın, öz adına olan punkt, avtovaqzalda olan ikinci mərtəbədə və mənim məsullarım, məsulumun içində bir ədəd paket mənə gələcək və vurduğum bu sifarişlər bir də e, mənim burada 50%lik indirim kuponum olacaq mənə hə e, yəni qazandığım və artıq <coughs> mən bunu təsdiq etmək istəyirəmsə bu utverjat zakaz sözü yəni sifarişi təsdiq etdəməyidir. Mən knopkanı basıram və sifarişi təsdiq edirəm. Ekrana bu cür bir yazı gəlirsə, artıq mən sifarişi etmişəm anlamına gəlir. Çoxları bunun nə anlam olduğunu başa düşmədikləri üçün sifarişi vurub təsdiq edirlər, amma sonra soruşurlar ki, mən səbətə mal atmışdım, mal yoxa çıxdı və ə, mən bilmirəm ki, sifariş təsdiq olundu yoxsa yox. Biz yenidən səbət işarəsinin üstünə basdığımız zaman həmin səbətdə heç bir məhsul görməyəcək, səbətimizi boş görəcək. Səbəb isə ə, artıq həmin məhsulları aldığımız üçün, yəni biz bu məhsulu yığıma hazır vəziyyətə gətirdiyimiz üçün, yəni təsdiq etdiyimiz üçün bizim səbətdəki, yəni məhsullarımızın sayı 0 olaraq göstərilir. Belə bu qədər sifariş vurmağın qaydası belədir.